Salam, əziz kanal izləyicilərimiz. Bugün sizə Məhəmmədli qəsəbəsində yerləşən 3 sotdan ibarət 3 otaqlı çox gözəl bir həyət evini təqdim edəcəm. Kupçalıdır, qazı, su, işığı var, daimidir, qısa ağaclar quraşdırılıb. O cümlədən müşahidə kameraları da var, hal-hazırda görə bilərsiniz. Yerləşir Məhəmmədli qəsəbəsində Ramin Marketin yaxınlığında. Gördüyünüz kimi, buradan tras görsənir, trasdan 100 metr içəridədir. İndi isə keçək, mən sizə ətraflı evimiz ilə tanış edim. Əziz izləyicilərimiz, bu bizim evimizin görünüşüdür. Gördüyünüz kimi, həyəti tamet daşla döşənib. Evin fasadı xüsusi kabançik daşlar və aqlay daşla işlənibdir. Divardan kənarlarda yerləşir, həyətində kombi otağı da qurar var. Belə bir həyətində geniş, bağ salmaq üçün gülləri və ağacları əkmək üçün yer də nəzərdə tutulubdur. Əsasən, izləyicilərimizin xüsusi istəklərini nəzərə alaraq bu cür evləri təqdim edirik. O cümlədən, bu ev sahibi tərəfindən satılır əzizləyicilərimiz. Baxın, həyəti çox genişdir. Əzizləyicilərimiz həyətinə rahat şəkildə iki maşın yerləşdirmək olar. Baxın, yəni həyəti çox genişdir. Həqiqətən genişdir və gözəldir. Təmiri də gözəldir. Müşahidə kameraları quraşdırılıb. Bir müşahidə kamerası evin qarşı tərəfinə baxır. Digər ikinci müşahidə kamerası isə gördüyünüz kimi həyəti çəkir. İndi keçək mən sizi ətraflı məlumat verim. Qiyməti çox münasibdir əzizləyicilərimiz. Yəni, təmirin və tikintinin keyfiyyətini nəzərə alsaq, qiyməti həqiqətən də bazar dəyərinə uyğundur və hətta evinin daxilindəki avadanlıq və təmirini nəzərə alsaq, deyərdim ki, qiyməti bazar dəyərindən bir az aşağıdır və bu da əlverişli təklifdir əslində. Xahiş edirəm, videoya diqqətlə baxın. Rəy bölməsində rəylərinizi yazmağı və videonu bəyənib paylaşmağı unutmayın. Qiyməti haqqında biraz sonra məlumat verəcəm. İndi isə daxil olaq evimizin içərisinə və bu bizim evimizin belə gözəl proyektidir. Yer taxta döşəmədir, kombilər quraşdırılıbdır. Evə daxil olarkən dəhliz xüsusi, yəni tavan xüsusi dizaynla işlənibdir. Burada isə gördüyünüz kimi işığın avtomatları var. Sol tərəfdə əzizləyicilərimiz mətbəx yerləşir və gördüyünüz bu mətbəx mebeli qalır, daxildir, radiatorlar xüsusi aborlarla işlənibdir. Çox zövqlü rənglər seçilibdir əzizləyicilərimiz. Yəni bir növ geniş mətbəxdir. Yəni hər bir ailədə olan xanım istəyir ki, mətbəxi geniş olsun və çox gözəl geniş mətbəxi var. Gözəl geniş mətbəx mebeli var və gördüyünüz bu aspirator və qaz təbii ki qalır. Hamısı bu evin qiymətinə daxildir. Keçək, mən sizə digər otağı təqdim edeyim. Buradan belə bir geniş və gözəl qonaq otağıdır. Əzizləyicilərimiz, ölçüsü, evin sahəsi haradasa 35 kvadrat metrdir təxmini sizə deyirəm. Yəni, gördüyünüz kimi radiatorlar işlənibdir, pəncərələr qoyulubdur, reşatqalar var, baxın əzizləyicilərimiz. Tavan da xüsusi işlənibdir o cümlədən, spotlar da quraşdırılıbdır. Çox gözəl bir abuhava var evin daxilində. Burada bir yataq otağı nəzərdə tutulubdur. Bu yataq otağı təxminən 20 kvadrat metr sahəsi var.
Baxın əzizlərimiz, 20 kvadrat metr sahəsi var. Çox geniş bir yataq otağıdır. Gördüyünüz kimi, hər bir otaqda pəncərə var və pəncərənin qarşısını heç bir zabor, heç bir tikili kəsmir, qarşısı açıqdır. Baxın əzizlərimiz, bu isə digər otaqdır. Bu otağın ümumi sahəsi 15 kvadrat metrdir. Lakin layihəsi elə gözəl verilib ki, yəni 15 kvadrat olsa da kiçik deyil ki, genişdir. Bir daha qeyd edirəm məlumat üçün, kombi, qaz, su, işıq var, təchiz edilibdir. Yaşayış məntəqələrində yaşayış var. Ümumi sahəsi 120 kvadrat metrdir. Bura isə sanuzeldir və o cümlədən gördüyünüz kimi aksesuarlar quraşdırılıbdır. Havalandırma var. Baxın əzizlərimiz, çox səliqəli, gözəl təmirli və hətta keyfiyyətli təmirli evdir. Onu qeyd etmək istəyirəm ki, bu cür evlər çox nadir hallarda rast gəlinir. Onun üçün yəni, tövsiyə edirik ki, əlaqə saxlayasınız, məlumat əldə eləyəsiniz, gələsiniz, baxasınız və bu evi əldə eləyərsiniz. Çünki çox nadir bir evdir. Keyfiyyətli təmir olunubdur. Həqiqətən keyfiyyətli təmir olunubdur əzizləyicilərimiz. Ekranda qeyd olunan nömrə ilə əlaqə saxlayın. Evin qiyməti 62 min manatdır. Kupçalıdır. Videoda gördünüz, sizə hər bir şey təqdim etdim. Məncə artıq burada bir rəy bildirməyə və yaxud da məlumat verməyə ehtiyac qalmaz. Əgər sizi maraqlandıran hər hansı bir digər suallarınız olarsa, ekranda qeyd olunan əmlak sahibinin nömrəsinlə əlaqə saxlayın. Tam ətraflı məlumat əldə edin, gəlin evə baxın və bu gözəl ev sizin olsun. Diqqətiniz üçün təşəkkür edirəm.